Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə çörək hazırlayacağım. Ve bu çörəyi mən hazırladığım təbii mayadan, aç hamradan istifadə eləməklə yoğuracağım. Görək indi həmən bu hazırladığımız aç hamradan necə çörək hazırlanacaq? Xəmirimiz necə olacaq? Necə çörək çıxacaq? 2 kilograma yaxın un götürmüşəm. İndi həmən una hazırladığım bu aç hamranı əlavə eləyəcəyəm. Aç hamranın hazırlanma üsulu kanalımızda var. İzləyə bilərsiniz. Linkini videonun aşağısında paylaşacağım. Unu mütləq ələmək lazımdır. Ələdiyimiz unun içərisinə hazırladığımız təbii mayanı, aç hamranı əlavə edirik. Və mən hər gün hazırlayacağıma görə bundan saxlamıram. Elə bunun hamısını əlavə edirəm. İndi yoğurduğum undan yenidən maya götürəcəyim. Xəmirə təqribən bir xörək qaşığı duz əlavə edirəm. Təbii ki, duz zövqə görədir. Şit və yaxud şor çörək xoşlayanlar öz zövqünüzə görə duz əlavə edə bilərsiniz. Və ilıq suyla xəmri yoğururuq. Su 39-40 dərəcədə olmalıdır. Yəni bədən temperaturundan bir qədər yüksək olmalıdır. Bismillah deyib xəmrimizi yoğururuq. Yaxşı-yaxşı qatmaq lazımdır ki, maya, duz qarışsın. Xəmir yaxşı yoğurulmalıdır. Mayanın iyi, qıcqırmış bir iyi gəlir, yəni hazır mayanın iyidir. Onu da deyim ki, çox gözəldir, çox təbii bir ətri var. Xəmiri yaxşı-yaxşı yoğurmaq lazımdır. Əlimizə su vurub, xəmri yaxşıca yoğururuq. Xəmir nə qədər yaxşı yoğurulsa, bir o qədər yaxşı mayalanar, yumuşaq olar, dadlı çörək çıxar. Artıq xəmirimiz hazırdır. Çox da bərk olmayan bir xəmir yoğururuq. Və indi mən bu xəmirdən bir kündə boyda kəsirəm. Bu boyda bəsdir. Yəni hazır bir kündə kimi. Və bunu bir çuğun qabda və yaxud bankada və ya da elə belə saxlama qablarından birində saxlayırıq, ağzını örtürük. İndi mən bunu soyuducuda saxlayacağım. Gələn dəfə xəmir yoğurmaq üçün aç xamra götürürəm maya. Bax belə. Xəmir tez acısın deyə üstünü streç klokla bağlayırıq. Və yaxud da ki, dəsmal atıb elə mətbəxtdə isti bir yerdə acıda bilərsiniz. Xəmirimiz artıq 2 saata gəlib, mayalanıb və gördüyünüz kimi həcmi 2 dəfə artıb. Bunu bundan artıq, yəni gözləmək lazımdır ki, xəmir aşıb daşsın. Çünki təbii mayadır. Və indi kündəliyib çörək pişiririk. Və xəmri kündəliyirik 2 kilogram undan 4 çörək çıxır. Yəni 4 dənə kündə hazırlayıram. İndi kündənin üstünü örtüb 10-15 dəqiqə də kündədə mayalandıracağım. Yəni xəmir yerdə 10-15 dəqiqə kündə mayası almalıdır. Xəmir 15-20 dəqiqə kündədə qaldıqdan sonra yassılayıb yüzünə yumurta sarısı və yaxud qatıq çəkirik. Küncüd, çörəyotu səpib, əvvəlcədən qızdırılmış sobada
Üzü qızarana kimi pişiririk. Artıq təbii mayadan, aç hamradan hazırladığım çörəklərim hazırdır. Gördüyünüz kimi çox gözəldir. Ətri də çox gözəldir. Kaş ki bu internetin elə bir xüsusiyyəti olaydı ki, yəni imkanı olaydı ki, ətrini də, dadını da görə biləydiniz. Və çox yumuşaqdır. İçərisini göstərmək istəyirəm sizə. Yumuşaqdır və dadlıdır. Ən əsası odur ki, təbiidir. Yəni sağlamlığa heç bir ziyanı yoxdur. Hazırlayın siz də. Məsləhətlidir. Evinizdə sağlam qida, sağlam ailə olsun. Gələcək nəsillərimizin sağlamlığı üçün təbii ki, bir qədər zəhmət də çəksək, biz anaların öhdəsinə düşür bu zəhmət. Ruziniz bol, bərəkətli olsun. Süfrənizdən nemətlər, çörək əksik olmasın. Allah hər kəsə can sağlığı versin, ən əsası. Videonu bəyəndinizsə like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.